bu gün daha gözəl bir bazarlığımızın hazırlıqları tamamlandı. Demək olar ki, ən VIP bazarlıqlardan biridir. Bazarlığımız əsl yaz bazarlığıdır. Deməli, bazarlığımız 2 səbət, 1 yenşəyə yığılacaqdır. Ən gözəl bazarlıqlardandır. Başlayaq burada deməli. Bazarlığımızın tərkibində maraqlı məhsullarımız çoxdur. Çinər şokoladımız var, xalis baldan hazırlanmış. Sonra burada varımızdır, qorunmuş hind qozu, dietik qaynaqlarımız var. İçərisində deməli var burada günəbaxan tumundan, kinciddən və yer fındığından hazırlanan. Sonra Gəncə paxlavamız var, köz paxlavası, bir mecmayı. Əla, al qoz dəfəsindən bişirilibdir. Sonra burada meyvə qurularımız var, iri seçmə xurmamız var. Sonra burada var qəşəng deməli əriklər, ərik quruları, gavalı qurusu, ağ və sarı və qara ərik quruları, seçmə ləfələrimiz var, qoz ləfəsi var, fındıq ləfəsi var, püstəmiz var, türk püstəsi, badamımız var, özbək kişmişləri var, ağ və qara özbək kişmişləri. Bunlar gördüyümüz deməli, burada başlayaq ət məhsullarından. Ət məhsullarından səbətimizin tərkibində bir ədəd super qara quzumuz var, əsil dağ quzusu. Ayağında da qara manşırı saxlanılıbdır. Bir ədəd qəşək kök, qara quzumuz var. Sonra 5 kilo körpə dananın əti var, sümüksüz, tam qara tikə. 2 ədəd qəşək kənd xoruzumuz var, əti şirəli, əsil kənd xoruzu. 5 dənə cavan kənd çolpası, çöldə böyüyən, bəslənən. Sonra burada varımızdır, dananın bel ətindən hazırlanan kəkotsu, limonu vurulmuş, yetişmiş dana bastırması. Bu cür ləyəndə səliqəli yığılıbdır. Sonra varımızdır burada forelimiz, səhər-səhər tezdəndən tutulmuş. Bir dənəsə təxmini 150-200 qram gəlir, körpə əla, super foreli. Sonra deməli, bunlar bizim ət məhsullarımızdır. Ət məhsullarından sonra keçək burada meyvələrimizə, tərəvəzlərimizə. Yerli badımcanı, bibarı, sütül qarıqdalısı var. Deməli, sezona uyğun olaraq təzə lobyamız gəlibdir. Sezonun ən gözəl nimətlərindən olan şəmkir çiyələyimiz var. Əsil dədə-baba, 40 günlük çiyələk deyirlər buna. Sonra qəşəng iri öküzürəyi gilas var. Bazarıqda demək olar ki, hər şeyin ən gözəli gözə seçilib yığılıbdır. Sonra burada varımızdır, qəşəng iri böyükçən, qara moyruqda deyirik buna. Qulançarımız var, sezonu demək olar ki, qulançarın gedir yavaş-yavaş, amma bu bazarıqda qulançarımız da yer alıbdır. Yaxşı burada qəşək iri göycəmiz var, dənə və dənə seçilmiş, gözəl, şirin, sulu göycə. Sonra varımızdır, nektarin, şaftalı var, bunların da dadı tamı çox gözəl, əladır. Sonra var burada şumal xiyarı, bu da gözəl qaydada, əla, təzə-təzə, rozi və şəmkir pomidorumuz var. Ən gözəl məhsullarından biri olan dombalan. Demək olar ki, bu bitkinin ömrü olur bir ay, bir ay yarım. Yenə bu bazarıqda varımızdır. Yerli 5 ədəd limonumuz var burada. Səliqəli qabda yığılıbdır. Gəncə göyərtiləri də yaddan çıxmayıb. Deməli, hər bazda, hər göylərdən 2-2 qoyulubdur. Əlavə 5 dəstə gəncə tarxunu, 5 ədəd də quzu qulağı. Bu müştərimizin istəyinə uyğun olaraq bu qaydada hazırlanıbdır. Keçək burada deməli nələrimiz var. Ağartı məhsullarımız, yenə hamısının gözü gözəli var. Baxaq burdan nəyimiz var. Deməli, əsil yağlı üzlü inək pendirimiz var. Qəşəng keçi pendirimiz var. Əsil yağlı qoyun pendirimiz var. Xalis nəhrə yağımız var. Tam təbii, keyfiyyətli. Yağlı şorumuz var. Camış qaymağımız var. Gördüyümüz kimi şişə qabda bu cür səliqəli yığılıbdır. Camış qaşığımız var bir qazan, qoyun motal pendiridir bir banka, 1 kilogram gəncə döyğasıdır. Sonra burada ağartı məhsullarımızdan camış qaşığına qədər var. İçərisi tam yüzlü, üzü alınmamış sütdən hazırlanır. Əsil camış qaymağıdır, belə deyək. Qatıq olsa da belə camış qaymağı kimi qalır. Sonra dağ çiçəklərimiz var, içərisində bütün növ çiçəklərdən yer alıbdır. Yolotunun kətəsini bişirtdirmişik bazarığın tərkibinə. 40 buğum da deyirik buna. 40 buğumun kətəsi. Sonra çörəklərimiz var burada. Şirin gəncənin naziyi. Sonra burada var yuxalarımız ağ və qara. Təmiz əsil çovlar ununun çörəyi. Heç bir qatqısı yoxdur tərkibində. Buradan keçirik. Deməli bizim burada varımızdır. Əsil xalis 3 kilogramlıq bankada balımız var.
nanə suları var, təbii alma sirkəsi var, təbii üzüm sirkəsi var, bənövşənin mürəbbəsi var, təzə çiyələyimiz var. Deməli, bu çiyələk 40 günlük Victoria şəmsi çiyələyindən bişirilən mürəbbədir. Sonra qəşək qızılgül mürəbbəsi var, bu il bişirilən. Sonra burada qeyri-adi bir turşumuz var, qulançarın turşusu. Əla. Pazarlığımızda demək olar ki, olmayan neymət yoxdur. Allah xeyir versin. İnşallah bugün müştərimizə təhvil verəcək. Xeyirli olsun. Allah. Bent və gözəl bir pazarlıq yığıldı. Hamısının gözü, gözəli qablaşdırıldı. Bakıya göndərəcək. Müştərimizin sifarişi gözəl qaydada geri çatacaq. Bu yenişdə ət məhsullarımızdır. Ən gözəl, ən seçmə meyvələr, hamısı gözəli seçməsi yığılıbdır burada da. Deməli, gözəl bir bazarıq çıxdı, maşallah. Burada da yenə göyərtisi, gəncə paxlavası, şirin və çoxlar çörəkləri. Əla. Allah xeyir versin. Kətələrinə kimi bişirilib, hazırlanıb. Xeyirli olsun.